Elə çətin olmaz dil tapmaq sənlə. Xoş olar. Sözünün həddini bilsən. Səkkizi bu həyat özü öyrədər. Ona çatanacan. Yeddini bilsən. Yazla çox öyünmə. Qışa düşərsən. Yaşa. Nə deyirəm? Yaşa. Düşərsən. Bəlkə də sən məni başa düşərsən. Halımı soruşsan. Dərdimi bilsən. Səslədim. Rüyam. Gəlmədim. Xəyalım. Vüsalım. Dünyam. Gəlmədim. Vaxtında sevgimi duya bilmədin. Nə olar? Vaxtında qədrimi bilsən.